Avro 2020'nin seçmə mərhələsi çərçivəsində keçirilən Azərbaycan-Slovakiya maçından dərhal sonra Alfa İcraiyyə Komitəsinin iclası baş tutub. Alfa Prezidenti Rövnəq Abdullayev Millinin məşqçilər heyəti ilə görüşüb. O, Slovakiyaya 1-5 hesablı məğlubiyyətin hesabatını istəyib. Milli komandanın futbolçuları da iclasın başa çatmasını gözləyiblər. Onlar yalnız qarşılaşma başa çatdıqdan 1 saat sonra soyunub geyim otağını tərk edə biliblər. Xatırladaq ki, iyunun 11-də Tofiq Bəhrəmov adına stadionda milli komandamızın Slovakiya ilə arasında keçirilən oyunda azarkeşlər Afva istefa şuarları səsləndiriblər.